That is our humble look at this moment of love for excellence. Deyib hamının səhv olur, səhv insana aiddir. Sən də böyük elə, çıx ki, sən yaxşı insansın. Valla sən yaxşı insansın, özünü hörmətdən salın, Allah'ımızı. Gel, mən sən xətrimi çox istəyirəm, valla. İstəmirəm ki, qalaşasın, ürəyi yumuşaq olmalısın. Mən bir qalaşasın, xətrim varsa gel, xayiş edirəm, yaxşı? Mən sən xətrimi çox istəyirəm, gedirəm. Sən söhbət yaratma, yaxşı? Akşam da qoşularsam oynayarım. Peykalar eləyərik, pulumuzu qazanırıq. Deyirsən, tanışı bənzələ inəyəcək, deyirsən. Qoşul 500 manat pulu qazandı, kasıb adamsan. Deyirsən ki, məsələn, söhbət o oyundan getdim, baboş. Deyib oy verilmə, deyir, əfrədən zəhləm gedib. Mən hazır kasıbın kimsəsidir. Bəli. Mən onun yanında həqiqətən dəmək duranam, mən həmşəri olmuşam. Mən postpartumdan, valla. Ədə, sənə kəllə vuram, deyib, kəllə vurmayıb ki. Yox, mən də ki, kim attım, Allah haqqı, mən burada 20 manatlıq, məsələn üçün axşam qısası edim, o tutmadı. Mən sənə 20 manat verərəm. Mən sənə heç nə, mən sənə qılç qısası edim. Mən sənə verərəm. Mən bir sənə lazımdır, mən düzgün lazım. Yaxşı, mən xətrim istəyirsən, söhbəti burada bağlı. Bir dənə gəlsin, gedim ona deyim ki, qurban olasan ləmana çıxıb gedirəm. Yox, demə, belə telefonda de, bəsdir, ged, qurban olun. Ged söz söhbət yaratma, yaxşı, sən yaxşı insansın. Sağ ol, ləman.